Təəssüflər olsun ki, eynəyin gözlər üçün faydasını, funksiyasını çox balacalaşdırırlar. Bu aksesuar yalnız yaxşı görmək üçün deyil, həm də hər iki gözü eyni zamanda işlətmək, beyni aktivləşdirmək, gözləri məşq etdirmək üçündür. Bu sözləri Baku City Hospitalın cərrah oftalmoloqu Leyda Kazımova Səhiyyə televiziyası ilə Xəzər FM-in birgə layihəsi olan radioterapiya verilişində qonaq olarkən deyib. Zəif görən insanlar eynək taxmalıdır. Bu eynəyin rolu müxtəlifdir. Eynək çox kiçikləşdirirlər onun funksiyasını. Çox azaldırlar, gözə görünməz edirlər, amma özünü böyüdürlər. Eynəyin funksiyası çoxdur. Eynək yalnız yaxşı görmək üçün deyil. Eynək iki gözü birgə çalışdırmaq üçündür. Eynək beyni oyatmaq üçündür. Eynək binokular görməni, stereoskopik görməni bərpa etmək üçündür. Yəni, onu başa düşmədik. Stereoskopik 3D görmək deməkdir. İki göz birlikdə çalışaraq bir vahid olaraq obraz beyində yaradır. Onu ya yaradır, ya yaratmır. Onu yaratmaq üçün bəzən heç çəplik əməliyyatları kömək etmir. Uzun illər istifadə olunan məşqələr belə kömək etmir. Beyində o ocağı oyatmaq üçün sanki gözə eynək taxmaqla gözü fitnessə yazmış oluruq. Gözü bir idmana yazmış oluruq ki, hər gün o idman məşqələrinə məruz qalıb, tənbəl gözləri, çalışmayan gözləri, İki göz varsa, cüt yaranan gözlər bəzən bir-birini tanımırlar. Bir-birini tanıyıb birgə çalışmağa başlasınlar deyən təyin edirik. Leyda Kazımova həmçinin uşaqlarının eynək taxmağını etiraz edən, bunu faciəyə çevirən valideynlərə də münasibət bildirib. Çəpləşməyən bir gözlər görürsünüz. Amma əmin olun ki, çox vaxt onların görməsində belə ikiləşmə bərpa olunmur. Sual verərsiniz, niyə? Çünki biz beyinlə görürük, gözlə görmürük. Göz sadəcə o ışığı ötürüb, impulsa çevirib, beyinə ötürür. Cərrah oftalmoloq Leyda Kazımova uşaqların gələcəkdə daha sağlam görməsi üçün həkim müalicəsini dəqiqliklə icra etməyin vacib olduğunu vurğulayıb.